Avtomobilini elan saytlarında satışa qoyan şəxsin 17 min manatdan çox pulu mənimsənilib. O, naməlum şəxslər tərəfindən kiber dələduzluğa məruz qalıb. Hadisə Cəbrayıl rayon sakini Malik Əsədovun başına gəlib. Demək olar ki, bir dəqiqə keçdikdən sonra mənə WhatsApp nömrəsindən zəng gəldi və mənə maşını almaq üçün, yəni, mən onunla danışdım və dedi ki, burada deyiləm, 5 gün ərzində gələcəm, o maşını saxla. Saxlamaq üçün də mənə dedi ki, yəni, mənə bir dənə, liboy bir dənə kart at, o karta mən 500 manat sənə pul köçürüm, başqa bir kart atdım ona. Ondan sonra heç bir məlumatım olmadı. Ondan sonra demək, bunlar girirlər mənim şəxsi məlumatlarıma, mənim maaş kartımdan 2100 manat çəkirlər. Kiberdələduzlar bununla da kifayətlənməyiblər. Zərər çəkmiş Malik Əsədov iddia edir ki, onlar həmin kart vasitəsilə banka onlayn müraciət edib adına kredit rəsmiləşdirib, bu dəfə küllü miqdarda pulu mənimsəyiblər. Vətəndaş dərhal 102 xidmətinə məlumat verib. Adıma kredit limiti artırılıb, kredit limiti mənim xəbərim olmadan, mənim imzam, video bağlantım olmadan mənim adıma 15 min kredit limiti artırıb və 5 dənə müxtəlif kartlara izi itirmək üçün həmin cinayətlər dəstə yəni atmışdılar. Yəni üstündən ay yarım keçdikdən sonra Horadi şəhər polisləri tərəfindən mənə zəng gəldi ki, bəs həmin kart sahiblərin 2 nəfər gətirilib, yəni polis şöbəsinə çağırılmışdı. Malik Əsədovun səsləndirdiyi iddia, yəni onun xəbəri olmadan adına kreditin açılması ilə bağlı banka müraciət etdik. Sözü gedən bankdan Xəzər xəbərə bildirdilər ki, kart məlumatları əsasında onlayn formada banka müraciət edib kreditin götürülməsi mümkündür və bu dünya təcrübəsində də var. Bu səbəbdən hər bir şəxs bank kartını və şəxsi məlumatlarını məxfi saxlamalıdır deyə bankdan əlavə etdilər. Hadisə ilə bağlı Daxili İşlər Nazirliyindən isə Xəzər xəbərə bildirildi ki, Malik Əsədovun kiber cinayətkarlığa məruz qalması ilə bağlı Füzuli rayon polis şöbəsində etdiyi müraciət əsasında cinayət işi başlanıb. Cinayət işi ilə əlaqədar müvafiq sorğular göndərilib, eyni zamanda şahidlər müəyyən edilərək dindirilib. Hazırda polis əməkdaşları tərəfindən əməli törətməkdə şübhəli bilinən şəxs və ya şəxslərin saxlanılması istiqamətində əməliyyat istintaq tədbirləri davam etdirilir. Daxili İşlər Nazirliyi vətəndaşlara kiber dələduzlardan qorunmaq üçün onlayn alış-veriş edərkən diqqətli olmağı, şəxsi məlumatları gizli saxlamağı tövsiyə edir. Ramal Abdullayev, Xəzər Xəbər.